Bugün bir adamdan danışacağım mən. Mənə öz ömrünü verən adamdan. Gözümü açandan bu yaşacan mən nə ondan doymadım, nə də dünyadan. İlahi çox şükür, nə yaxşı sağdı. Qoy elə sağ ikən eşitsin məni. O elə bir alov, elə ocaqdır. Heç zaman sönməsin, isitsin məni. Zəhmli baxışı, kükrəyən səsi məktəbdə olmayan həyat dərsidir. Uşaqkən küstüyüm acı kəlməsi bugünkü günümün pəncərəsidir. Özgələr yanında məğrur görünən mənliyim, kimliyim ona bağlıdır. Nə qədər yüksəlib ucalsam da mən, o olan zirvələr çox vüqarlıdır. Yuxusuz gecəsin qatıb gündüzə, dünyanın yükünü çəkən adamdır. Fədakar olmağı görünmür gözə. Dediyim o adam mənim atamdır.